Qarabağ UEFA Avropa Ligasının qrup mərhələsində Olympiakosla görüşə hazırlığı tamamlayıb. Ötən turda Pirey'də Yunanistan klubunu 3-0 hesabı ilə məğlub edən komandamız cavab matçı ərəfəsində əla formadadır. Belə ki, Ağdam təmsilçisi bütün turnirlərdə son 6 qarşılaşmada qələbə qazanıb. Bununla yanaşı, baş məşqçi Qurban Qurbanovun kollektivi 24 xalla Azərbaycan Premier Ligasında birinci yerdədir. Yunanistan çempionatında son 2 oyununda qalib gələn Olympiakos isə 14 xalla üçüncüdür. Avropa Ligasında 4-cü turun görüşündən əvvəl köhlən atlar 6 xalla G qrupunda 2-ci yerdədir. 3 maçın hamısında uduzan Olympiakos isə sonuncudur. Qeyd edək ki, Tofiq Bəhramov adına Respublika stadionunda keçiriləcək Qarabağ-Olympiakos qarşılaşması saat 20:45-də başlayacaq. Oyunu Craig Paulsonun rəhbərliyi etdiyi İngiltərəli Hakimlər Briqadası idarə edəcək.